çirkab, antisanitar şərait və etinasızlıq. Gördüyünüz bu mənzərədə sadaldıqlarımın hamısı var. Bura Nəsim rayonu Füzuli küçəsi 53 ünvandır. Burada yaşayan sakinlər deyir ki, illərdir ki kanalizasiya sularının həm yollara, həm də ki birinci mərtəbədə yerləşən gördüyünüz bu obyektlərə axmasından şikayətçidirlər. Onların sözlərinə görə dəfələrlə aidiyyatı qurumlara müraciət eləsələr də onların müraciətlərinə baxılmayıb və sadəcə vədlər verilib. Yəni 8-9 il bundan qabaq bu binanı restorasiya eləyiblər. Amma ki kanalizasiya xətti qalıb köhnə xətt altda. Biz bu problemi yaşayırıq. Birinci mərtəbə olduğuna görə su çıxır kanalizasiyadan. Vurur dükkanın içinə. Baxın bu bərbad vəziyyətdə. Yağışlarda olsaydı biz deyirsiz müraciət eləməzdik. Bilərdik ki bu təbii fəlakətdir. Amma bu təbii fəlakət deyil axı. Bugün ayın 25-idir. Ölkəmizdə yağış yox, bir şey yox. Bu binanın kanalizasiya xətti tam yenilənməli idi. Görünür ki o yenilənməyibdi. Burada arxada lük var. O xətt görünür köhnə xəttdir. Köhnə xəttdə binaya əlavə yük verilibdi. Ona görə də yuxarıdan nə atırlarsa bir dənə salfetka belə xəttə atanda gəl aşağıda tutulur. Tutulan kimi də vurur bura obyektimizin içinə çıxır. Və biz də burada işləyirik. Biz də insanıq. Zərər çəkənlər deyir ki, tez-tez baş verən kanalizasiya daşmalarına görə həm məhsullar yararsız hala düşür, həm də ifunət iyindən müştərilər obyektə yaxın durmurlar. Ayda 4-5 dəfə, bəlkə də 6 dəfə olur ki, bu vəziyyətdə olur. Mallarımızın hamısı gözdə, hamısı yaşdı, xarab olub. Bunlar hamısı yəni bizə maddi ziyandır. Mənəvi ziyandır odur ki, bura su dolduqca buraya kim gəlir çıxır. Biz özümüz bunu əllə, xəkandazla, vedrələrlə daşıyıq, suyu buradan çıxardırıq. Dəfələrlə burada lüstralarımız yaş olub, yuxarıdan kanalizasiya daşdığına görə yuxarı mərtəbədən ayaq yolundan axır. Lüstraların üstünə, çıxılış ayaqların üstünə tökülür, mallarımıza ziyan deyil. Hal-hazırda abed vaxtıdır, indi istər-istəmə insanın ürəyi bulanadır. Bu yəni iyidə, bu üfunətdə sözdə hiss edirsiniz ki, yemək də çətindir. Belə bir mağazaya kim girər? Üfunət ilə siz özünüz girdiniz, gördünüz ki, nə vəziyyətdir də. Yəni, bu mağazada heç vaxtı yəni, alıcılıq qabiliyyətindən söhbət gedə bilməz. Mümkün deyil yəni. Məsələ ilə bağlı iri şəhərlərin birləşmiş su təchizatı xidmətindən açıqlama almağa çalışdıq. Qurumun mətbuat xidmətindən bildirildi ki, Nəsimi rayonu Füzuli küçəsi 53 ünvanında kanalizasiya xəttində oktyabrın 24-ü gecə saatlarında tutulma halı baş verib. Bugün səhər saatlarında məsələ ilə bağlı müraciətdən sonra rayon su kanal idarəsinin qəza briqadası əraziyə cəlb edilərək xəttin fəaliyyəti bərpa edilib. Davamlı olaraq baş verən problemin birdəfəlik həlli istiqamətində hansı işlərin görüləcəyi ilə bağlı verdiyimiz suala isə qurumdan bildirildi ki, baş verənlər sakinlərə görədir. Stat. Şəbəkənin tez-tez tutulmasının səbəbi kanalizasiya xətlərinə atılan yad cisimlərə görədir. Axıntı suları quyuya daxil ola bilmədiyindən geri qayıdır. Bu barədə dəfələrlə sakinlərə məlumat verilsə də yenə də eyni hal təkrarlanır. Lakin tutulma ilə bağlı müraciət su kanal idarəsinə daxil olan kimi briqada əraziyə cəlb edilir və xəttin fəaliyyəti bərpa edilir. Sakinlərdən xahiş olunur ki, məişət tullantılarını kanalizasiya şəbəkəsinə atmasınlar. Statın sonu. Belə aydın olur ki, qurum yaranan vəziyyətin səbəbini sakinlərdə görür. Sakinlər isə iddialarında onların çəkdikləri əziyyətlərinin səbəbini qurumun etinasızlığı və kanalizasiya xətlərinin dəyişdirilməməsi ilə bildirirlər. Çox güman ki, yaxın tarixdə sakinlər eyni vəziyyətlə növbəti dəfə qarşılaşacaqlar. Aidiyyatı qurum isə ənənəsi üzrə əraziyə bir qada cəlb edəcək. Ləman Salihova, Vüsal Bayramov, İman İmanlı, APA TV.